Qarabağ qazisi Əhli Həbiyev Həbullaoğlu evsiz qalıb. Musavat.com-a müraciət edən qazi bildirib ki, Xətai rayonunda həyata keçirilən Ağşəhər layihəsi çərçivəsində rayonun keçmiş icra başçısı Razım Məmmədovun göstərişi ilə onun evinin yarısı dağıdılıb. Əhli Həbiyə verilən kompensasiya ilə razı qalmasa da buna məhəl qoyulmayıb. 91-ci ildən 94-cü ilə qədər Qarabağ döyüşlərində iştirak eləmişəm. Dəfələrlə döyüşlərdə yaralanmışam. Neçənci ildən burada yaşayırsınız? 89-cu ildə. Mən özüm neft şirkətində işləyirəm. Bu evlər o vaxt gedirdi qəza ev kimi, ev alana qədər, ev növbəsində alana qədər. Mən də neft şirkətindən ev almamışam, bir şey hələ bu vaxta kimi. 2013-cü ildən dövlət layihəsi, Ağşəhər layihəsi həyata keçirilir və evlərin köçürülməsi. 2016-cı ildə gəldilər, mən qalmışım bura, hamını sökürlər, mən saxlayırlar. Mən də bütün Xətai icra hakimiyyəti hamısını tanıyırlar, bilirlər ki, Xətai rayonunda təşkilat rəhbərliyəm, bütün dövlət tədbirlərində iştirak edirəm. Gözlətdilər məni, bir gün mənə dedilər ki, gəl icra hakimiyyətinə. Getdim icra hakimiyyətinə, Razim Məmmədovun dövründə, Ercunda müdürü Bibi Soğlu əvəz, çağırdı mən ora. Qayıtdı ki mənə, gəl, sən yola salaq get də. Dedim mən nə, deyirəm ki, bu torpağın içərində qalmadan xoşum gəlir. O kim? Hə, çağırdı qızı ki, gəl bunun sənədlərini hazırla, niyə yola salaq getsin qardaşımızı. Deyirəm, əvəz müəllim, hələ bir deyə görüm, nə verirsən mənə? Qaç ki, 80 min. 80 min deyəndə durdum, belə baxdım, dedim, sən məni dolayırsan. Nəsə bu adraqdır? Məndə onlar düzgün ölçmüşlər. Onlar ölçmüşlər, o ki, bir yerdə 123 idi, neçə kvadrat idi ölçmüşlər. Əslində nə qədərdir? Əslində, indi Rafi müəllim icra başçısı olundan sonra gətirdi, təzədən ölçdürdü. 213 kvadrat. İndi bu Xətai rayon icra hakimiyyəti deyir ki, onu bir Ağşəhər ayırır. O vaxt Razim Ağşəhərə allatdı. Necə? Cəmatı hansı yollarla çıxartdılar buradan? Məsələn, mənim evimi alırdı. Deyirdi, sən bu qədər pul verirəm, 100 min. Hə? Narazılıq eləyəndə tökürdü texnikanı, vurub dağıdı. Razim Məmmədovun dağında. Çox şikayətlər oldu hər yerə. Bunu da 2016-cı ildə mən işdə olan vaxtı, oğlum evdə olanda gəlib əvəz, Ercunun müdürü də gəlib deyib ki, qardaşıma demişəm, mənə qardaş deyirdi. Qardaşıma demişəm, sökək bunları tez sizi köçürməkdən ötürü. Bu da mənə zəng elədi, qaç ki, mən də işdə olan vaxtı. Dedi, ata, bizim divarı vururlar, əvəz mənim deyir ki, qardaşıma demişəm. Mən də o vaxt, əsəv vaxtım idi toz torpağın içərində, dedim, 15 dəqiqə çatdıram özümə. Mən gəlinə qədər buranı vurub, uçub qaçmışdılar. O vaxt verirdi tuta ki, 1000 manatdan, 1000 manat 78 dollar idi. 78 manatın 100 dollar idi. O insanlar yaxşı evlər aldılar. Bizə gələndə elə qiymət verdi ki, mən onlara təklif də elədim. Dedim, heç nə öz istəmirəm, pulunuzu istəmirəm. Evin boyda, həyətin boyda həyət xətalarından alın verin mənə. Bir qəpi də sizdən pul istəmirəm. Əvəz mənə qaq ki, mən hərfəm. Mən sizdən heç nə istəmirəm ki, dövlət nə ayrı bu pulu verir. Deyir, mən bunu verirəm. Qalanı get prezidentdən al. Cənab prezidentin xəbəri olsa, Razim Məmmədov burada nə maxınası elə, boş yerə bizə pul nəyə görə vermirlər? Buralar boş torpaq idi. Bir kamaz daş aparıb tökürdü ora, güya ki ev olub. 300 min, 500 min yazırdılar, götürürdülər. Bu bizim pulları idi, bizim evlərin pullarıdır. İndi bu qədər 30-a yaxın ev qalıb burada pul verə bilmirlər. Oturduğumuz yerdə başımıza gəlir. Oturduğumuz yerdə, bax. Yağış yağdı, bir dənə orada otura bilirik, bir də otində. Buraların hamısına vedrə düzürük, hər tərəfə. 3 ildir bu yaşadığım vəziyyətdir mən. Su damlayan, atılmayan yer yoxdur. Xala demə kimi xarab olmuşlar, qoşdur. Yağış yağdı, buralar hamısı vedrə olur və bu otağa baxın. Lüstr qırıldı, düşdü. Su doldu içərinə, işıq partladı, lüstr qırıldı, düşdü. Evin altına su doldu, evə 28 min pul verib buranı təmir elətdirmişdi. O qədər qazıntı işləri apardılar, silkələnməz, evin üstünü zaten burada axtı, hamısını görün nə günə qoyub. Bu evdə də uşaq yatır. Yağış yağında suyu səsindən yatmaq hamısı əsəb. Qarabağdan hansı döyüş istəyirsiniz, hamısı da iştirak edirmiş. Bu da mənim döyüş yolundan keçdiyim kitabı. Hərbi hissələrin çoxunda var, hər yerdə də qəmətlidir. Yağış yağışını hamısının kitabları istədib, bu günə qoyub. Qarabağ qazisi bildirdi ki, məsələ ilə bağlı müvafiq qurumlara dəfələrlə müraciət etsə də, probleminin həll edilməsi ilə bağlı göstəriş verilmir. Prezident aparatına da müraciət edilmiş, Nazirlər Sovetində də, Maliyyə Nazirliyinə də, Maliyyə Nazirində oldum Cavanşir müəllimin qəbulunda. Göstərdim, deyir, mənə deyir ki, ev bu qədərdir, 1000 manat, təkcə yataq otaqları.
əlavə kuxnadır, içəri olanlarda hamısı 750 manat. Əlavə tikili də 50-350 manat arası. Cavanşir müəllim dedi, elə bir şey yoxdur. Bir damın altında iki qiymət ola bilməz Maliyyə Nazirində. Sonra dedi, bu 50-350 manat arası həyətində zabor var, deyirəm, var. Nədəndir? Daşdan. Deyir, 50-350 arası sizin zaborun qiymətidir. Bizə bildiriş verilməlidir. Evlərin qiyməti yazılmalıdır. Necə köçürdülər bizi? Heç birini vermirlər. Qorxurlar sənəd verməyə. Sənəd versə biz məhkəməyə müraciət edə bilərik. Məhkəməyə gedirik, məhkəmə deyir ki, köçürdüblər evi. Deyirəm ki, yox. Və hansı əsasla mən bunu qəbul edeyim? Heç nə, nə iş görürlər bilinmir.